Danışanların keçmişinə, dünənə baxırsan, telefon qabağında kişi kimi danışırlar. Bunu da edənlər qadınlardır. Niyə edirsiniz bunu? Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Nigar Şabanova Ağ telekanalında yayınlanan xəbərətər verilişində qonaq olarkən deyib. İfacı son vaxtlar gündəmi zəbt edən xanım müğənnilərin qalmaqalından danışıb. Bugün hər kəsin problemi var. İnsanlar pulsuzluqdan, işsizlikdən əziyyət çəkir. Hər kəs sosial şəbəkəyə nəsə bir pozitivlik almaq üçün girir. Açan kimi bu xanımların qırışması çıxır qarşımıza. Niyə qırırsınız bir-biriniz? İş orasındadır ki, işi pulu olanlar qırır bir-birini. Bunu edənlər sənət adamlarıdır. Bilirsiniz ki, onsuz da özümüz öz adımızı pis qalmaqalı çıxartmışıq. Danışanların keçmişinə, dünənə baxırsan, telefon qabağında kişi kimi danışırlar. Bunu da edənlər qadınlardır. Niyə edirsiniz bunu? Özünüzü gözdən salırsınız. Onlar elə bilir, dünəni unudu, bugün kiminsə aybını açıb kişi-kişi danışmaqla hamı bunları sevəcək. Hamı bilir ki, kimdən danışıram.